Sən Türk dünyasının qəhrəman oğlu İbad, düşmənlərlə döyüşdə qələbə çaldın hər vaxt. Sənin döyüş həyatın qəlbimə verir ilham. Sənə layiq bir söz var. Qəhrəmansan, qəhrəman. Qəhrəmansan ruhunla, qəhrəmansan qəlbinlə, qəhrəmansan vətənə sonsuz sədaqətinlə. Sənin ruhundan gəlir, sənin canından gəlir. Vətən üçün mübarizə, sən bir qürursan bizə. Sən milli qəhrəmansan xalqının ürəyində.